Biz bir mənalı necə bizə deyir pul yoxdur, bir mənalı bizə deyir 40 ildə olsa oturacağıq biz burada. Biz buradan pulumuzu, vəsaitimizi almamış heç bir yerə getməyəcəyik. Vəssalam. Nəsim rayonu Abbas Səhət küçəsi 53-57 ünvanda yaşayan sakinlər deyir ki, evləri qanunsuz olaraq sökülür. Onlar bildirir ki, evlərinin yerində Marin Group adlanan şirkət pilot layihə işləyəcək, lakin onlarla şirkət tərəfindən heç bir razılaşma əldə olunmayıb. Sakinlər deyir ki, söküntünün qanunsuz aparılmasına Nəsim rayon icra hakimiyyəti də köməklik edir. Sakinlər qarşılaşdıqları problemlə bağlı ölkə başçısından köməklik istəyir. Vəziyyəti siz gəldiniz keçən səhəmdə gördünüz vəziyyət hələ, onda ora sökülməmişdir. İndi də bugün gəldiniz, sağ olun. Yenə heç olmasa bu sosial şəbəkələr var, bizi, səsimizi, bizim naləmizi heç olmasa bir insanlara çatdırırsınız. İndi bizim vəziyyət belədir ki, qardaş, biz baxırıq burada şirkət zad yoxdur. Bu icra hakimiyyəti başçısı Asif Əsgərovun oyunlarıdır. 2016-cı ildən bizim başımıza bu fəlakətləri gətirir. Bu nə tər olub bu? Gələnə deyirlər pilotdur, pilotdur. Mən ki, insanın qurban gəlmişdi bura İsmail'e. Dedim ki, bu pilotun altından yazılıbmı, pilotda pul yoxdur. Qardaş, deyirlər razılaşma, gəl o razılaşa. Razılaşmanın arxasında pul olur. Pulla da söhbət deyirsən, bir mənalı pul yoxdur, ancaq ev verilir. Mən sən tikən evdə yaşamıram. Yaşamıram səndə. Şirkətlə görüşə bilmişsiniz ümumiyyətlə yoxsa? Burada 3 tane makler var. Göycü bilinmiş. Göycü bilinmiş şimdi maklerleri yani gönderipler. Onların əsil şirkətin başında duran insanı hələ biz görməmişik. Hansına da yaxınlaşırıq deyir biz ikinci adamlıq, üçüncü adamlıq. Amma şirkətin biz deyir bizə deyir ki, şirkətin böyücü ilə biz danışmaq istəyirik. O adam hələ ki tam üzə çıxmayıb ki kimdir. Ona görə də heç kəs inanmır onlara, o şirkətə inanmırıq. Pandemiya dövründə gəlib cürbəcür təzyiqlərlə insanları buradan çıxartmaq istəyir. Cürbəcür. Hətta deməli evlərdən çıxan hansı ki razılaşdırıblar cürbəcür yollarla. O çıxan adamları qaldırıblar çıxmayan adamların üstünə. Biz bu zülümlə yaşayırıq. Bir tərəfi sökürlər, bir tərəf olmur. İcra gələn qərarların hamısını ləğv edir. Biz xahiş edirik yenə yuxarı instansiyalardan bizim səsimizə səs versinlər. Biz bu zülümlə, bu cürə uşaqlarımız yazıqdır. İndi bunlar bunu spesiyalə belə sökürlər, güya bizim gözümüzü qorxudalar ki, biz qaçaq. Biz bir mənalı necə bizə deyir pul yoxdur, bir mənalı bizə deyir 40 ildə olsa oturacaq biz burada. Biz buradan pulumuzu, vəsaitimizi almamış heç bir yerə getməyəcəyik. Vəssalam. Dövlət əlinə yola salsınlar necə lazımdır, bizi yola salsınlar gedək. Biz oradan başqa şey istəyirik, öz haqqımızı istəyirik. Öz mülkümüzü, haqqımızı istəyirik, pulumuzu versinlər. Biz də çıxaq gedirik, haradan istəyirik, oradan alaq. Çünki onların verdikləri zdaniya, onların verdikləri evlər yararsızdır və onları biz istəmirik. Abbas Səhət küçəsində hal-hazırda qeyri-qanuni söküntülər gedir. Ümumiyyətlə, burada bir çox psixoloji xəstələr var. Yəni, bunlara təzyiq göstərilir. Hansısa komersant düşünüb ki, burada fərdi yaşayış evlərini sökəcək və pul qazanacaq. Bunun müqabilində də sakinləri çıxardacaq və hansısa yəni, kirayə haqlarını verib çıxardacaq. Hal-hazırda əlimdə gördüyünüz bu yəni, post vasitəsilə göndərilən bütün sənədlərin geri dönüş cavablarıdır. Yəni bizim məktublar gedir, çatır. Sadəcə olaraq icra hakimiyyətində bu cavablar dondurulur. Dondurulur və insanların necə deyirlər, bu şikayətləri düzgün cavablandırılmır və düzgün yerinə yetirilmir. Biz də ümumiyyətlə bir ictimai nəzarətə qulluq eləyən sakinlər kimi dövlət başçımıza buradan bir siqnal ötürürük ki, hansı ki bu orqanlara ümumiyyətlə yoxlanışlar keçirilsin və bu orqanlarda hansı dələduzluqlar baş verir, özü aşkarlasın və ortaya çıxarsın. Biz dövlət başçımızdan bunu istəyirik. Ümumiyyətlə, heç bir təhlükəsizlik təmin olunmur burada, heç bir təhlükəsizlik təmin olunmur. Dünənləri insanlar burada yaşaya-yaşaya, burada yəni, uçqun, yəni, söküntü zamanı divarlar açdı. Halbuki həmən məhəllədə uşaqlar oynayır, yəni sakinlər yaşayır, qaz xətləri kəsildi. Siz deyin, bu mülkiyyət hüququna necə deyirlər, müdaxilə deyilmi? İnsanların yaşamağı çətinləşdirmək, insanları incitmək. Bu hansı qanuna uyğunluq var burada? Bunlar hamısı qanuna ziddir bu hərəkətlər. Bir daha xahiş edirik aidiyyəti orqanlardan bu məsələləri demək olar ki, necə deyim, əsas araşdırsınlar və lazım qaydada tədbirlər görsünlər. Konstitusiyamızın
13-cü maddəsinin 1-ci bəndində deyilir ki, Azərbaycan vətəndaşının mülkiyyət hüququ toxunulmazdır. Toxunulmazdır. Amma indi siz gəlin görək, bizim mülkiyyət hüququumuzu icra hakimiyyəti əlimizdən alıb, öz şəxsin malı kimi satıb hansısa şirkətə, indi də buranı boşalda bilmirlər. İcra hakimiyyəti də pis vəziyyətdə qalıb, şirkət də pis vəziyyətdə qalıb, cəmaat da pis vəziyyətdə qalıb. İndi siz təsəvvür edin, biz hansı çıxılmaz bir vəziyyətə düşmüşük. 2016-cı ildən bura satılmış deyirlər. Və icra hakimiyyətdə kimlə danışıb, kimlə, hansı şirkətlə işbazlıq edib, bizim xəbərimiz yoxdur. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.